Son 20 ildə Bakıda və regionlarda 3630 məktəb, 760 səhiyyə ocağının tikintisi və təmiri. Təkcə bu il 5000-dən artıq insanın işğaldan azad edilmiş ərazilərə qayıdışının təmin olunması. İqtisadiyyatın dəfələrlə böyüməsi və təbii ki, Azərbaycanın hər guşəsində öz suveren hüquqlarının bərpası kimi misilsiz tarixi qələbə. Bütün bunlar və dahası. Gülüstan Sarayında Azərbaycan lideri İlham Əliyevin prezidentliyinin 20 illiyinə həsr olunan vətənə, xalqa və dövlətçiliyə misilsiz xidmətin 20 ili mövzusunda keçirilən konferansdakı çıxışların əsas məzmununu təşkil edib. Həmin gündür. Vətənə, xalqa və dövlətçiliyə misilsiz xidmətin 20 ilinin tamam olduğu gün. Prezident İlham Əliyevin Azərbaycana rəhbərlik etməyə başlaması məhz 2003-cü ilin bu tarixindən başladı. Elə o gündən bəri dayanmadan siyasi, sosial, iqtisadi və digər sahələrdə böyük nailiyyətlərə imza atılır. Bu fikirlər Başnazir Əli Əsədovun və Prezident Administrasiyasının rəhbəri Samir Nuriyevin həmsədirliyi ilə dövlət və hökumət, eləcə də ictimaiyyətin tanınmış nümayəndələrinin iştirakı ilə vətənə, xalqa və dövlətçiliyə misilsiz xidmətin 20 ili adlı konfransda edilən çıxışların əsas məzmununu ifadə etdi. Başnazir Əli Əsədov çıxışında son 20 il ərzində Azərbaycanda görülən işlərə nəzər saldı. Qazanılan nailiyyətləri dilə gətirdi. Bugün Azərbaycan regionumuzda ən böyük mülki hava, Xəzər dənizində isə ən böyük dəniz yük donanmalarına malik ölkədir. Dövlət başçısının rəhbərlik dövründə ölkəmizdə 8 beynəlxalq hava limanı tikilmiş və yenidən qurulmuşdur. Laçın hava limanının istismara verildikdən sonra beynəlxalq hava limanlarının sayı 9-a çatdırılacaqdır. Başnazir qeyd etdi ki, son 20 il ərzində paytaxta və regionlarda 3630 məktəb, 760-a dək səhiyyə müəssisəsi tikilib və ya əsaslı təmir olunub. Bir sıra sosial layihələr həyata keçirilib. Sentyabrın 20-sində 24 saatdan az vaxt çəkən lokal antiterror tədbirləri nəticəsində Azərbaycan Silahlı Qüvvələri Ermənistan Silahlı Qüvvələrinin həmin ərazidəki bütün törtöküntülərini, hərbi infrastrukturunu sıradan çıxartdı və hərbi xuntanı ağ bayraq qaldırmağa məcbur etdi. Bundan sonra separatçılara özünü buraxmaq barədə qərar qəbul etməkdən başqa çıxış yolu qalmadı. Bunu isə tədbirdə çıxış zamanı Prezident Administrasiyasının rəhbəri Samir Nuriyev söyləyib. Eyni zamanda bildirib ki, 2003-cü ildən sonrakı dövrdə hərbi xərclərin 15 dəfədən çox artırılması, hərbçilərin xidmət və məişət şəraitinin yaxşılaşdırılmasından tutmuş ordunun ən müasir silahlarla, texnika ilə təchizatına kimi məsələlərin effektiv həlli və digər məqsədyönlü addımlar Azərbaycan ordusunun dünyanın ən güclü orduları sırasına daxil olmasına şərtləndirdi. Bundan əlavə qeyd etdi ki, ilin sonuna qədər ümumən 1400-ə yaxın ailə olmaqla 5000-dən çox artıq şəxsin işğaldan azad edilmiş ərazilərə qayıdışı nəzərdə tutulur. Prezident İlham Əliyevin dövlət başçısı postunda 20 illik fəaliyyətinin təhlili onu göstərir ki, o həmişə cəmiyyətin, dövlətin maraqlarını əsas tutaraq siyasi məharəti, yüksək mənəvi keyfiyyətləri, kommunikasiya bacarığı sayəsində sadə insanlardan tutmuş dünyanın nüfuzlu şəxsiyyətlərinə kimi hər kəsin rəğbətini və hörmətini qazanaraq həm ölkə daxilində, həm də beynəlxalq aləmdə böyük nüfuz əldə edib. Azərbaycan nəinki hərbi, siyasi müstəvidə də öz sözünü deməyi bacarıb. Azərbaycan Respublikasının prezidenti keçmiş münaqişə kontekstində səsləndirdiyi hər bir fikrin və mövqeyin zamanını, məkanını xüsusi dəqiqliklə seçərək onun doğru hədəflərə və geniş beynəlxalq auditoriyaya çatmasını təmin edib. İqtisadi sahədə iri miqyaslı layihələrə imza atan Azərbaycanın qüdrəti getdikcə daha da artmaqdadır. Ümumi daxili məhsulun artım tempi yeni üfüqlərdən xəbər verir. Şaxələnmə baxımından prioritet olan strateji sahələrdə əlavə dəyər qeyri-neft qaz sənayesində 4,7 dəfə, turizmdə 19 dəfəyə dək, informasiya və rabitədə 23 dəfə, nəqliyyat sektorunda 5 dəfəyə dək böyümüşdür. 2022-ci ildə qeyri-neft qaz məhsullarının ixracı 2002-ci illə müqayisədə 12 dəfəyə dək artaraq müstəqillik dövründə ilk dəfə 3 milyard dollara ötmüşdür. Konfransda edilən digər çıxışlarda da son 20 ildə ölkə miqyasında görülən işlər, eləcə də Azərbaycanın artan beynəlxalq nüfuzunun daha böyük nailiyyətlərə şərait yaradacağına inam ifadə olundu. Rəqsanə Nəzirova, Qadir Əliyev, İTV Xəbər.